Amin Guliyev bu illeri hem gənclərin dünya birinciliğinin qalibi olub, hem de Amin'de 17 yaşı olmasına bak verir biz yığma komandanın heyətində böyler arasında şans verildi ve bizi çok büyük sevindirdi. Avropa çempionu oldu. Böyle arasında. O şahsi məclisi tanınmış ki, boxçumuz Eduard Mamadov'du. Yani kifayet kadar tutuldu Eduard Mamadov. Eduard Mamadov da həmin yarışdan master klasda yaşı 40 yaşlı, 40 yaşdan yuxarı idmançılar arasında Chiglite'da hem de light kontaktda Avropa çempionatının qalibi oldu master klasda. Amin Guliyev'den ben bir söz diyeyim, yani onlar İtalya'da dünya birinciliğine federasyon birinci bir prezidenti Ramal Aslanoğlu rehberliği altında gelmişler. Elə Ramal orada Amir döyüşlerden sonra zəng edib bildirdi ki, onu böyle arasında Avropa çempionatına aparaq. Şans verək və şans vermək deyəndə Amir çox böyük uğur kazandı. Avropa çempionatı 4 dənə rəqibinə qalib gəldi. Yəni bütün rəqiblərinə 5-6 xan üstünlə qalib gəldi. Şans vermirdi. Elə indi də çox üstün başlayıb qarşılaşmaya. Daxili İşlər Nazirliyinin idman cəmiyyətini təmsil edir Amin Guliyev. Çox təmkinli və belə səlis görünür zərbələri. Amin bu yaşında ustadır. Usta kimi boxçular kimi döyüşür. Mən qeyd edeyim. Burada bir nüansı qeyd edeyim. Avropa çempionatında finaldakı rəqibi Amirin İspan idi. İspanda keçən öbürü dünya çempionatının gümüş mükafatçısıydı. İspanla dövüşdə İspanlar yaxınlaşdı üzə Eduard müəllimlə. Biz durmuşdu, yaxınlaşdılar, dediler ki, Amir kickboxun Messi'sidir. Yani o kadar usta görür. Hamısı el çalırdı Amir'in dövüşündən sonra. Eduard Məmmədov özü vaxtilə bir çox titullar, uğurlar kazanıb və belə görünür ki, onun tələbəsi bu gedişlə bu uğurları təkrarlayıb, bəlkə də keçə bilər. Öz ləqəbini, Ağ Canavar ləqəbini Amilə verib və mənə gəlir ki, Amil də bu Eduard müəllimdən aldığı bu ləqəbi yüksək səviyyədə doğrulur. Əlbəttə, uğurları hələ irəlidədir və indidən dünyada hətta onun kickboxun Messi adlandırırlar. Amma bir məsələ də var ki, Azərbaycanda o qədər güclü kickboxçular yetişir ki, yəni bundan sonra hələ proqnoz verməyə də çətindir bu barədə. İnkişaf, yəni idmançılar, yəni bundan sonra Amildən qabaq bizi bildirib, dünya çempionatlarında idmançılarımız çox güclü təmsil edirlər. Məsələn, 17 yaşında Qəşəm Məmmədov da dünya ikincisi oldu. Amil biraz da qabağa yetdi, Avropa çempionu oldu. Həmçinin rəqibi də ondan geri qalmamağa çalışır. Bizdə Məhəmməd İmanov da dünya çempionatında 17 yaşında ikinci oldu. Amma Amil yəni bu, yəni həmin o toplanmalardır ki, Amildə gəldi özünü göstərdi. Yəni bir gün, iki gün işlərdə öyrədi bunlar. Həmçinin bizdə 16 yaşda həmin bizim yəni Ramal Aslanovlardan biraz tez-tez qeyd edirlər. Ramal Aslanov qeyd edirlər, o həmin yarışda zəng elədi 54 kilogramda Elvin Məmmədov 16 yaşında. Avropa çempionu oldu. Yəni böylər arasında. Onu da Ramal oradan gələndə qeyd elədi ki, bəs Ramal Aslanov. Bu Elvin Məmmədova şans verirlər. Tam sözüm doğrultdu. Yəni bu sevindirici hallardı. Əlbəttə. Və hazırki idmançılarda biz görürük necə dəqiq vurmağa çalışırlar. Yəni kör təbii zərbələr demək olar ki olmur. Yəni bu qar da Amilə kifayət qədər yəni istəyir ki Amilin qarşısında ona cavablar versin və çox ağırdır. Amil kimi kickboxçunun ringdə döyüşmək çox ağırdır, amma bu qar da gördüyünüz kimi geri qalmır.
Yəni bu qədər zərbələrlə nə qarşı amilin gör çəkilmir. O da Vüqardır işte, özün sübut eləmə gördüyümüz kimi. Yəni qoruyur, ayaqla qoruyur. Həm yaxşı müdafiə olunur. Gördüm abi, istədiyi zaman da zərbə keçirə bilir. Yəni Vüqar da özün göstərdiyi ki, mən səndən zəif deyirəm abi. Yəni, Vüqara da şanslar veriləcək inşallah. Yəni belə döyüşdən sonra. Vüqar da bayaq qeyd elədim, gənclərdə çempion olmuşdu, yenidən buna böyüklərdə şans verildi. Burada inkişafı göstərdi. Yəni böyüklər artıq arxalarında deyim ki, nəfəsi hiss edirdi. Bəli, yarışlar çoxdur və güclü idmançılar da hər çəkidə kifayət qədər çoxdur və bu məşqçilərin işini də bir qədər çətinləşdirir. Amma fikir verir ki, hər birinə çalışırsınız ki, şans verəsiniz, imkan yaradasınız. Düzdür, bu bir qədər çətin də olsa xoşdur mənə gəlir məşqçilər üçün, nə qədər seçim çox olsa. Seçim çox olanda idmançılar da məsuliyyət hiss edirlər. Daha çox məşq edirlər. Daha yəni amilə qarşı bunların belə döyüşməyi sevindiricidir. Yəni amil də hiss edəcək ki, onu yəni boş qalmamalıdır, məşqlərini artırmalıdır. Yəni ani zəif məşqlər biləcək ki, bunlar kimi idmançı gəlirlər. Bunlar bayaq qeyd elədim ki, Xalcabədə Ümumiyyətlə, Ağcabəddən biz son vaxtlar həm kickboksda, həm digər idman növlərində də yaxşı idmançılar görürük, tanımağa başlamışıq. Yəni, taekwondo və digər idman növlərində. Rayonlarda tikilən olimpiya mərkəzlərinin, olimpiya komplekslərinin verdiyi tövbədir. Artıq öz cəmin cücərtlər öz bəhrəsini verməyə başlayır. Və bu, daha çox məyəl ki, daha çox idmançılar rayonlardan çıxacaq. Və bu görüşün qalibinin adı elan olunur. Amin Quliyev gözlənilirdi əslində bu görüşü qalibiyyətlə başa vuracağı və belə də olur. Təbrik edirik, amma düşünürəm ki, rəqibi də ruhdan düşməyəcək, daha çox çalışacaq.